ərəb dilində aslanın adları çoxdur. Məsələn, Əsəd o cinsin adıdır, amma Əsəddə bir özəllik yoxdur. Heydər isə o aslana deyirlər ki, o aslanın qabağından aslanlar da qaçır. Heydər, heydər, əvvəl oxar heydər. Heydər, heydər, sağdı kumsar heydər. Heydər, heydər, ey məzlumi fote. Heydər, heydər, fote xeybər heydər. Heydər, heydər, əvvəl oxar heydər. Heydər, heydər, sağdı kumsar heydər. Heydər, heydər, ey məzlum fote. Heydər, heydər, fote xeybər heydər. Heydər, heydər.